Salam dostlar, bugün sizlere oyuncaq tanıtacaq. Oyuncaqlarımız bu şəkildədən. İki dənə var, yəni hərimsi öz, hərimsi. Bir dənə də yəni özünü tutdum. Açıq, burada qarçı var idi. Mən açdım, açdım. Ha, açdım, açdılar. Bunda yoxdur, yədə. Bircə açıq sonra baxdım. Lalari, hə, gəl, okey. Əmincə gəl, aha, stikerlər də çıxır. Əmincə stikerlər göstərdi. Belə stikerlər çıxır mənimkindən. Mənimkindən də baxın, belə. Əmin, qoyaqıraq. İndi gəl kuklalarımıza qatıraq. Baxın, belə kuklalar çıxır içərisindən. Bu mənimkidir. Bu da mənimkidir. Göy rəngi mənimkidir. Belə saçlar çıxır. Saç çıxır bir ədəd. Yumuşaqdır belə. Mən ikimiz də deyim. Gəl taxaq. Saçı. Aha, mən taxdım özümkinə saçını. Mən taxa bilmirəm. Çatmıyor mu? Taxdım. Gəl, indi paltarı göstərək. Üç dənə paltar var. Bir-bir göstərək də. Yox, göstərək. Bu sarı rəngdir, dostlar. Eynidir hamımız axın. Sarı rəngdə. Sonra göy rəngdə. Və bənövşəy rəngdə var. Bu göy. Bu da, dostlar, bənövşəli. Bu çantadır, deyəsən. Bu... Hə, bu çantadır, deyəsən, belə. Bilmir, biz bunun nə olduğunu bilmədik. Mən də bilmədim. Və stand çıxır, bu standı da bu şəkildə qururuq. Bu şəkildə, yəni, kuklanınızı tutulması. Və paltar giyirəcəm. Mən bənövşəyə paltar giyirəcəm. Mən sarını giyirəcəm. Ay, çox gözəl olur, belə də. Amma qolları oynanmır. Bu necə? Ay, mənimkinin saçı düşdü. Bu biraz çətindir, saçını saç taxmaq. Biraz çox çətindir. Biraz deyincə çətindir. Bu nədir, mən ona şaşmadım. Dostlar, əgər belə bir oyuncu açan varsa, bunun nə olduğunu bizə yaza bilərsiniz. Sevinərik. Mən üçünü də deneyəcəm paltarlardan. Hansı daha gözəl olsa. Bunu deyəsəm, bunu da adi tutmaq üçündür. Çünki, yəni paltarsa tutmaq üçündür bu. Bu deyəsən paltarsızdır. Yəni paltarsız tutur. Burada paltarların arxaları yoxdur, amma öncə qızardır. Bu geyindirmək üçündür deyəsən. Belə tutub geyindirmək üçün. Hə, ala bilər. Taxdın sən? Sarını deneyəcəm. Və göstərərsən. Baxın, belədir sarı. Mən də. Sən sarını göstərir, mən bənə şəyini göstərim. Ama sən ikinizə də eynidir. Eyni olur, dostlar. Sən sarını göstər. Baxın, belə. Bənövşəyə belə. Sən də mavini göstər. İndi mavini göstərəm. Mən belə qalsın istəyirəm. Çox gözəldir, yəni, dostlar. Arxasa da belə qalır, amma yenə çox gözəldir. Bu stikerlər nə işə yarayır? Mən isə göy göndirəcəm. Bu stikerlər, deyəsən, bunların üzərlərini yapışdırmaq üçündür. Mən yapışdıracam. Göyü də göstərsən. Baxın, göyü də belədir. Mən bir dənə paltarın üzərində... Saçı belə qalır, amma yəni... Çıxır. Mən paltarımın üzərində, dostlar, bu stiker yapışdıracaq. Taxıram. Ya da sarını giyin, bən öşəyini giyinirəcəm. Bən öşəyini çox qədər qalın. Baxın, belə aldım. Dostlar, bunlar çox ucuz oyuncaqlardır. İstəsəniz, sizin də sahib ola biləcəyiniz oyuncaqlardır. Əgər belə videolar istəyirsinizsə, yorum qısmına yazın. Videonu bəyənməyi, aşağıda abunə tuşuna basıb, orada zil işarətinə basıb bildirimləri açıq eləməyi unutmayın. Belə ki, bizim bütün videolarımızdan siz xəbərdar ola bilərsiniz. Sağ olun!